Soyuq müharibə dövründə həm Amerika, həm də Sovet İttifaqı iqlimlə əlaqəli müharibə ssenariləri üzərində işləyirdilər. 1954-cü ildə SSRİ-də Amerikaya zərbə vurmaq üçün ortaya atılan və Bering layihəsi adlanan ideya özünün qeyri-adiliyi və ağlasığmazlığı ilə seçilirdi. Məlum olduğu kimi Şimal qütbünə gedən yol olaraq boğaz Skotka dənizi ilə Bering dənizini bir-birinə bağlayır və Asiyanın ən şərq nöqtəsi ilə Amerikanın ən qərb nöqtələrinin arasında yerləşir. Rusiya və Alyaska arasında coğrafi sərhəd mövqeyinə malikdir. Bütün bunlardan aydın görünür ki, boğaz böyük geostrateji əhəmiyyətə sahibdir. Bering boğazı dünyadakı ən təhlükəli nöqtələrdən biridir və yüzlərlə gəminin qəzaya uğrayaraq batdığı ərazi kimi də tanınır. İdeyanın mahiyyəti bundan ibarət idi ki, SSRİ Bering boğazında hündürlüyü 200 metr, uzunluğu 90 kilometr olan divar çəkməklə həm Amerikanın qarşısını almağı, həm də Koreya və Yapon dənizlərinə axan soyuq cərəyanları idarə edərək bölgənin temperaturu ilə manipulyasiya etməyi düşünürdü. İdeyanın müəllifi professor Pyotr Mixayloviç Borisov inanırdı ki, çəkilən sədd vasitəsilə isti hava cərəyanını idarə etmək mümkün olacaq. Söhbət təkcə adi sədddən getmir. Layihədə müxtəlif tipli, iri ölçülü texnika çalışacaqdı. Antarktida bölgəsi zəngin enerji qaynaqlarına sahibdir. Ona görə SSRİ və Amerika hələ soyuq müharibə dönemindən bəri bölgəyə sahib olmaq uğrunda yarışmaya girmişdilər. Professor Borisov soyuq şimal suyunu böyük mühərrikli hidroelektrik, yaxud nüvə reaktoru ilə çalışan su nasoslarının köməyi ilə sakit okeana vurmağı düşünür və inanırdı ki, bu yolla Antarktida hövzəsində buzların əriməsinə nail olmaq mümkündür. Təbii ki, dünyanın iqlim quruluşunu alt-üst edəcək bu mega layihə həyata keçirilmir. Əgər SSRİ bunu həyata keçirməyə başlasa, bəlkə də həmin plan onu müharibəyə sürükləyəcəkdir. Çünki hər şeydən əlavə, Bering səddi Kanada, Danimarka və Amerika Birləşmiş Ştatlarının milli təhlükəsizliyi üçün böyük təhdid sayılırdı.